bütün bu millet Türk milletidir. Azerbaycan'ın güneyinde haray haray mən Türkəm gedir. Gənc nesil ayaqdadır. Bu milletin qanı yerdə qalmayıb. Bu millet öz haqqını əldə edəcək. Bunu Amerika istəmir ki, istəməsin, amma istəyir. Keçən həftə gördünüz, indi dinləmələr başlayıb açıqcasına. O dana barayı bahrer, bu onların öz başına deyir. Dünya hamısı istəyəcək. Kim çıxır deyir ki, Türkiyə istəmir. Türkiyə necə istəyilməz? Hani o kağız ya? Tayyip Erdoğan'dan kimin kağızı var gətirə deyəcək? Türkiyə güneyin istiqlalını istəmir. Güney olmasa məhv olacaqsan. Türkiyə dövlətinin varlığı su altına getirilir. Azərbaycanın kuzeyində bəzi adamda kim istəmir? Kim istəmir bunu? İlham Əliyev çıxıb deyir ki 50 milyon Azərbaycanlı. Onun başçısı deyir ki 50 milyon Azərbaycanlı. Da qutardı bu söz qutardı. Kimsə deyə bilməz bunu güney istəyir. Güney gəncilik istəyir. Keçər həftə baxdınız indi dünya o qədər kiçilib ki saytlara. O Tehranda, o stadionun içində. O gənclər hamısı köynəklərin çıxardıb lüt olmaq orada hətta özü bir cinayət hesab olunur. Köynəklərin çıxardıb deyir mən Səddam, mən Babəkir əsgəriyəm. O civa, o tərəfdən Fars şavinistləri görün ki Farsların özləri yazıb. Gedin baxın. Nə pis pis sözlər, özlərinə demək oxşar sözləri o insanlara deyirlər. Və onlar orada görürüz nə 30 min nəfər Tehranın göbəyində, mərkəzində, stadionda durub deyir. Haray haray mən Türkəm, mən Azərbaycanıyım və o gün biri gəlmişdi bura deyir ki filan gəz, mən Türkiyədən gedib İran adına yerə gəldim güneyə. İnsanların cibində və evlərində Azərbaycan bayrağı var. Bu dövlətçiliyə, bu dövlətə, Azərbaycanın güneyində bağlılıq var. Kim sənin fidinə aşıq olub? Xeyr, Azərbaycan dövlətinə. Türk dövlətçiliyinə güneydə sevgi var, məhəbbət var. Bu İran adlanan yer dağılmaqdadır və bu dağılmaqdan da hapsi qorxur. Azərbaycan onun içindən qoqnuz quşu var deyərlər. Külün içindən yandırırlar, külün içindən çıxır. Pişəvərinin ruhu şad olsun. O günü biz görəcəyik. O günü Əbülfəz Elçi bəyin ruhu görəcək. Niyə ki ömrünü canlı bu yolda qoydu? Bir izleyicimiz göndərmişdi. Traktör takımı mı varmış orada özəllikle? Traktör sadece Tepriz'in meşhur futbol takımı. Ha, işte oradaki statta 50 bin kişi Bozkurt işareti yapar diye bir tweet göndermiş. Doğru mudur bu?
bir hatta şey. Şöyle slogan yok. Atarlarmış. Not almıştım buraya. Diyor ki Bakü, Tebriz, Ankara, biz hara, Farslar hara. Yani biz nere, Farslar nere gibi. Fotoğraflar bunlardı. İran'da hükümet yanlısı işte internet siteleri bir futbol maçında bu Türk ve Azerbaycan bayraklı tişörtler giyen ve Azeri bayrağını açan Azeri kökenli taraftarları bölücülükle suçlamıştı. Yani onun haberi yapılmıştı da onu hatırladım. Evet. Arkadaşlarım da bulmuşlar içeride fotoğrafını, biz hani Tebriz stadyum falan deyince o akla geldi. Peki siz şimdi orada bulundunuz. Türkiye denince nasıl bir imaj var? Bir defa Türkiye'ye karşı insanların çok büyük bir yakın ilgisi var. Yani Türk müziğini seviyorlar, Türk filmlerini, Türk dizilerini çok seviyorlar. Yani Türkiye onların kafasında çok iyi şeyler çağrıştırıyor. Benim orada bulunduğum yıllarda mesela bir Avrupa şampiyonasıydı, 96 yılı yanılmıyorsam. Ve Tahran Üniversitesi'nde okuyan öğrencilerle birlikte maçı seyretmiştim. Ve yanılmıyorsam bu maçta Türkiye peş peşe başarılar kazanmıştı. Orada bütün seyircilerin havaya kalktığını, alkışladığını, Türkiye tarafta yani lehine tezahürat yaptığına şahit oldum. Yani Türkiye'nin oradaki imajı çok olumlu ve müsbet. Aynı şekilde Türk imajı da. Aslında Türk imajı birbirine bağlı iki kavram. Eğer Türkiye'den geliyorsanız müsbet. Yani ama İran'da yaşayan bir Türkseniz Türk kelimesi biraz böyle yani yöntem bilmeyen, cahil, işte kaba anlamlarda ifade edebiliyor. Eğer Türkiye'den olduğunuzu biliyorlarsa Türk kelimesini müsbet anlamda kullanıyorlar. Ama diyelim ki bir gün bir taksiye binmiştim. Kapıyı biraz böyle çektim, kapanmadı. Sonra tekrar çektim ve sert çektim. Şoför döndü, baktı. Meğer Torki dedi. Yoksa Türk müsün? Yoksa dedi. Türk müsün? Yani Türk müsün ki kapıyı bu kadar hızlı çekiyorsun? Yani maalesef eğer İranlıysanız ve size yoksa Türk müsün deniyorsa bu menfi bir anlam ifade ediyor. Bugünkü Hereçat'ımız Azerbaycan'ın güneyinde Hereçat, Türk Hereçat'ımız. 2001 Azer'de şehit olanlar Azerbaycan Türkleridir, 30 bin. Ne bileyim, Stalin geldi, getdi, Mirza Qarbağrov dedi, Amerikalılar, İngilizler, Qavan, Mavan, hamısı. Şehit olan Azerbaycanlıdır. Kuzeye gelip öz memleketinde sürgündə olan, təhdir olan Azerbaycan Türkidir. Gedən Türkiye, eğer Sarımı ve dəstəsini kabul edemeyiblərsə, Türkiye devletinin məzuratıdır. Amma bir de, biz Amerikalılarla savaşmıyoruz. Anti-emperyalistin varız aparmıyoruz. Biz Yahudilərlə savaşmırıq. Mahmud Abbas götürdü, bəyanat çəldi, Köçəryana. Mən böyük Ermənistan arzusun deyə. Həm bu Mahmud Abbasdır bu. Əbu Mazan budur. Biz Azərbaycanın güneyində Fars şabrisinə qarşı Türk mücadiləsi, Türk savaşı yaparırıq. Azərbaycanın güneyi müstəqil olmalıdır. O millət qərar verib Azərbaycan bütövləşməlidir. Nə Qüzey, nə Güney kimsənin atasının malı deyil. Deyirlər Amerika istəmir. Bu yalan sözdür. Amerika geçerlidir. Mənafi yer yanda uygunsa, gedir günü hazırdır. Necabı da bağlı İraqın kuzeyinə. İngiliz istəmir. Yalan sözdür. Türkiye istəmir. Türkiye'de sabah yarın güney ayağa duranda kim durup cəsarət edəcək deyəcək ki, sən güneydəki türkü düşünmə. Düşünəcəklər. Kuzeyinə istəmirlər. Kim istəmir? Millet istəyir. Millet. Azərbaycanın güneyi kuzeyi istəyir. Bu millet istəyir.
Teşekkür ederim.